Ermənistana pərəstiş edirəm. Bu sadəcə bir ölkə deyil. Bəs nədir bura? Bu görək. Mən Ermənistana pərəstiş edirəm. Bu mənim üçün sadəcə bir ölkə deyil. Bu əcdadlarımın vətənidir. Və nə vaxt erməni musiqisinə düdüyə, balaban yəni qulaq assam, həmişə bu ölkəyə və öz ölkəsini hər zaman mükəmməl təmsil edən ifaçılara köklənirəm. Bu sözlər Rusiyanın xalq artisti Filip Kirkorov yeni dalğa mahnı müsabiqəsində erməni ifaçısını dinlətdikdən sonra deyib. Və Ermənistanın nümayəndəsi 27 yaşlı Anahit Akopyan Soçidə keçirilən yeni dalğa beynəlxalq musiqi müsabiqəsində 3 günlük müsabiqənin yekunlarına görə müsürlər heyətindən ən yüksək balı 222 bal toplayıb. Ümumiyyətlə, həmişə eşitmişdə Filip Krikorov və digərləri Azərbaycanı o qədər də sevmədiklərini eşitmişdik, bilirdik. Qoy olsun, sənin əcdadların olsun elə ermənilər. Qoy əcdadların əcdadları olsun elə sənin olsun. Filip Krikorov, ermənilər də ermənilər sənin olsun. İstəmirik. Qoy sənin üçün sevimli olsun. Bizi sevənlər elə bizi sevir. Bu bizə kifayətdir. Azərbaycanlıların çörəyini yeyənlər, nankörlər. Həmişə azərbaycanlıların çörəyini yemişsiz də. Kimin çörəyini yemişsiz ki? Məndən bu qədər. Sarı Səfra Bahadurdan lap əsəbləşdi.